Təhsil Nazirliyi və Zəfər Şəhid Ailələrinə Dəstək İctimai Birliyinin təşkilatçılığı ilə Quba STEM Mərkəzində Zəfər Düşərgəsinin açılış mərasimi baş tutdu. Tədbirdə iştirak edən Təhsil Naziri Emin Əmrullayev ilk olaraq düşərgədə şəhid övladları üçün yaradılan şəraitlə tanış oldu. Qeyd olundu ki, özündə elm, texnologiya, mühəndislik, incəsənət, riyaziyyatı ehtiva edən STEM yanaşma hazırda milli təhsil sistemində ən düzgün, ən kreativ həll yolu kimi geniş tətbiq olunmaqdadır. Jurnalistlərə açıqlamasında Emin Əmrullayev qeyd etdi ki, iyulun 31-nə dək davam edəcək Zəfər düşərgəsində 74 şəhid övladı iştirak edir. Bir həftə təxminən davam edəcək bu tədbirdə uşaqlar üçün müxtəlif qəbildən artıq yəqin ki siz gördünüz. Əsasən amma sistem yönlü, yəni robototexnika, müxtəlif dronların belə deyək uçuşu, o cümlədən 3D printerlərlə onların öz ideyaları, fikirləri, gələcəyi ilə bağlı, arzuları ilə bağlı bir təlim xarakterini daşıyır. Yəni məqsədimiz tək uşaqların belə deyək, nəsə öyrənməsi ilə yanaşı, həm də onların yay zamanında Azərbaycanın ən səfalı yerlərindən biri olan Quba rayonunda istirahətini təmin etməkdir. Eyni zamanda da təbii ki, bu uşaqların bir-birini tanıması, daha da inkişaf etməsi və gələcəkdə məhz mühəndislik, innovasiyalar, yeniliklərə onların meylini və marağını yaratmaqdır. Düşərgədə iştirak edən şəhid övladları da bildirdi ki, onlar həm burada öyrənir, həm də istirahət edirlər. Çox maraqlıdır. Biz burada əylənərək öyrənirik. Hamımız üçün çox xoşdur. Maarifləndirici fəaliyyətlərə qatılırıq, dərslərə giririk, yeni dostluqlar əldə edirik. Ümumiyyətlə, sosiallaşırıq. Ən gözəllərinin, ən yaxşılarının biri də budur. Burada dərslər keçirilir, maraqlı oyunlar oynanılır və bizim üçün də çox maraqlıdır. Biz burada təbiətdə gəzirik, açıq havada. Bura bizim üçün yaxşıdır, bundan sonraki vaxtlarda da daha yaxşı olacaqdır inşallah. Düşərgənin açılış mərasimində çıxış edən Təhsil Naziri Emin Əmrullayev iştirakçıları salamlayaraq Düşərgənin Quba STEM Mərkəzində təşkilinin əhəmiyyətindən danışdı. Zəfər Şəhid Ailələrinə Dəstək İctimai Birliyinin sədri Sevinç Orucova da çıxış edərək əməyi keçən hər kəsə təşəkkürünü ifadə etdi və uşaqlara uğurlar arzuladı. Tədbir bədii və əyləncə proqramı ilə davam etdirildi.